Tərtər rayon polis şöbəsinin əməkdaşları tərəfindən yeni növ koronavirus infeksiyasının yayılmasına qarşı respublikada həyata keçirilən sosial izolyasiya tədbirlərinə dəstək məqsədilə maraqlı aksiya təşkil edilib. Belə ki, Tərtər rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən avtonəqliyyat vasitələri saxlanılaraq sürücü və sərnişinlərə tibbi spirt, maska və əlcək verilib. Həmçinin gigiyena qaydalarına riayət etmələrinin vacibliyi onların diqqətinə çatdırılıb. Polis əməkdaşları həmin şəxslərə evdə qalmaları və ehtiyac olmadığı təqdirdə çölə çıxmamalarını tövsiyə ediblər. Sürücülər də onlara göstərilən diqqət və qayğıya görə öz minnətdarlıqlarını bildiriblər. Çok sağ olun, teşekkür ederim. Gözünüzü koruyun her zaman. Çok sağ olun, teşekkür ederim. Teşekkür ederim, çok sağ olun. Patrol hizmeti inspektörü de tutmadı. Yolda sürücü, karınavrı sabahın barizi desteği aksiyası olarak bize tipi levazı basılan spirtle maskanı takdim ediyor. Buyurun sağlamlığımızı koyun. Yaşı yok. Patrol hizmeti inspektörü, polis başlayacağım sürücü. Tabi karınavrı sabahın barizi desteği aksiyası olarak onun yönde bir sürücülere Ne koronavirüsle bağlı bir mübarizə aparmışsınız? Əlcəkdən maskanın ne istifadə edirsiniz? Buyurun bu maska. Bu da spirt. Tak. Sağ olun hizmet için. Allah tərəfindən kömək diləyirəm. Allah özü köməyimiz olsun. İnşallah öhdəsindən gələcəyik. Karantin xidmətinə biz neçə ki diqqət yetirib, qəbul edib, onların tapşırıqlarına əməl edirik, biz bunun öhdəsindən gələcəyik. Çox sağ olun. Salam verirəm. Bir dənə təşəkkür. Karantinlə bağlı bir iş götürürük. Bizə maska və sıxı təqdim edirik ki, karantinlə olmasın. İstifadə elə. Maskanı takmaq lazımdır. Sənə kədər çəkdir. Tersine. Aksine takılmamışız ya böyle. Buyurun sıkıştırın. Tamam. Ellerimizi sıkıştırın. Sağlamımızı koyun.